Hanımlar ve canımlar, bugünkü toyumuzun ilk konağını ben buraya memnuniyetlə dəvət eləmək istəyirəm. Deməli, bir kəlmə sözlə eseri məkanında, hətta ondan kənarlarda da, Yuri Gagarin kimi məşhur olan Samraldonu mən bura dəvət eləmək istəyirəm. Əmbə! Azərbaycan leksikonunda təzə bir söz var. Bacı sözü ilə qardaş sözünün qarşığı. Qajı. Ay qajı! Alqışlarınızla Samraldo! Selam Melek. Bilirim. Hoş geldin. Necə həyatım. Sağ ol, çok sağ ol. Hoş geldin. Bunlar kimdir? Avtobus gözləyir mi la? Yok, uşaq gözləyirlər bunlar hamısı. Ya muskatlar da tanımsan. Kurasam çünkü öpürəm sizi. Ay, ulduzlu göyə bak. Ulduzlar yani sırası. Hoş gelirsen. Sağ ol. Sen bu toya kim tarafından gelmişsin? Bacışkan, gelin biz bir yerde işleyirik daha. Stilistəm də mən. Bir salonda çalışırıq. Mən təbrik edirəm bacımı. Telefonum deyəm. Oya, bu qazet torbası nədir götürmüşsün? Telefonum. Bu stil deyə çuşkasan sən. Hə. Bu Samiral idi bu. Alo. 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 Da. Da. Спасибо. Çok sağ ol, krasavçik. Sağ ol, hayatım. Öpürəm seni, öpürəm, öpürəm. Salamatçılıqdır. Her şey yaxşı. Telefon bağlıydı axı. Ha. Az əsrədə mənə zəng edib, dedilər ki, açıldı. Mən de dedim ki, açıldı. Ay! Laf ya, laf ya. Qadan qalım, sana bir neçə sualım var. Da. Niye başın kafasından mehraba bağlayıp gezdirsin sen? Как ему объяснить? Bunu nece başa salım ben? Ben her gün başımı yürüyorum. Bunu bağlayıp ki meningit olmuyor. Daha bundan artık ara olasın. Dersi de. Merhaba değilim. Ne kadar duhi gelir senden? Chanel Mademoiselle. Bu. Ha, senin üstünde muskoy bir şey var mı? Şey? Niye yoktu ki? Niye yoktu ki? Nerede? Şəxsiyyət vəsiqəm. Hə, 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 laf yap, laf yap. Mən onun sənin cinsin nədir? Levis firması. Gördün. Hə, nəsə, başa düşdüm. Gördün. Açdım, başa düşdüm. Yaxşı. Sözünü deyə təbrik elə. Mən bilirsən, şəhər-şəhər durdum. Aha. Yağış yağırdı. Aha. Yağış yağırdı. Keyfim açıldı. Laf ya. Sonra Bacışka zəng elədi ki, xaşın sezonu açıldı. Ay! Sonra da gəldim, bəy gəldi, gördüm, ürəyim açıldı. Da. Laf yaxşı, amma məndə hər şey əksinə bağlandı. Niyə? Sən bədbəxtsən. Sənlə bir səhnədəyəm, mənim kariyerim bağlandı. Ay! Yaxşı da, yaxşı da. Dünən gecə toydan çıxdım, gördüm bir xanım gedir. Yaxınlaşdım, patkod elədim. Ağzını açan kimi mənim nitkim bağlandı. Oy! Bəyin türmədən çıxan bir xalası oğlu var. İndi o da səni burada görsə, sənin kitabın bağlanacaq. Mənim heç nə vecimə deyil. Mən öz həyatımı yaşayıram. Şo! Yaxşı eləyirsən, yaxşı eləyirsən. Gələ bu 100 manatı. Mən kim bilirəm? Oxu! Mən də oynamaq istəyirəm. Bax, bu yüzlüyü gördüm, mənim nastreynim açıldı. Ay! Ay! Onu da təbrik elə sonra. Təbrik edirəm. Gəlin, xoşbəxt olsun. Dedilər babası burada, babasının adı nədir? Orada qəhrəman, qəhrəman. Mən babam. Ay, qoca qəhrəman, təbrik edirəm. Açılanda pencere gözme açıldı, güzel bir manzara, nazlı yarım su açanda güllere yüreğim açılır, söyleyip
karşılığı söyle yüreğim. Lanet şeytana iri iri gözleri, lanet şeytana şirin şirin sözleri, lanet şeytana iri iri gözleri, lanet şeytana şirin şirin sözleri. Sağ ol ey sağ ol. Birinden az seçmişti, biri de geldi. Qadan alım, ay Samiraldo. Başın qadının bir dəqiqə buraya zəhmət çək. Qoymadım səni gedə. Bunlar hamısı gözəldir. İndi isə xanımlar və cənablar, orijinalda açıldı. Yer yerə otur. Tuşun ağzı açıldı.